Xanımın bir dərdi var. Hamısı uşağı göz qabağında da görürük. Yəni biz uşaq haqqında danışanda xanım başladı deməyə ki, bəs mənim bir dənə də uşağım var. Onu mənim əlimdən alıblar. Doğuş vaxtı satıblar. Yəni fikri qalıb bir uşağı yaradıb necə olur o? Hardan elə qənaətə gəlmisiniz? Dünyaya gəlib görməmişəm. Anayam. Tələb eləmişəm dünya. Nə deyiblər biz uşaqlar? Ölüdü aparıb basırlıbdı. Ölüsünü də görməmişəm. Görməmişəm. Atam gilə aparıb. Biz niyə elə düşünürsünüz ki, kimsə əlinizdən alıb və satıb onu? Görməmişəm mən. Bilirəm, biz niyə elə düşünürsünüz ki, kimsə əlinizdən alıb satıb onu? Bu qədər şeylər görmüşəm, özüm səhiyyə istəyəm. Bilirəm, siz onu gözünüzlə görmədiyiniz şey. Necə iddia eləyə bilərsiniz, xanım? Siz səhiyyə işçisi olaraq uşağı müalicə eləmirsiniz. Deyirəm, başım özümə qarşı. Deyirsiniz ki, atam gil deyir. Siz ataya da inanmadan, yəni bilirsiniz, insanın atasına da inanmayıb. Qonşu arvadların sözü ilə siz atanızı ittiham edirsiniz ki, uşaq diridir ki, məsələn, satdılar. O çox ciddi ittihamdır. Birdən-bir elə əsasız... Birinci uşağım sizə mənim bax, 5 il evladım olmayıbdı. 5 ildən sonra uşaq dünyaya gəlir. Bütün müayinələrdən keçib o uşaq. Sağlam olub, uzilərdən keçib. O sizə elə gəlir sağlam olub. Ana bətnində olanda müayinələrdən keçib. Ana bətnində olanda sağlam görünüb. O qədər ana bətnində sağlam görünüb, sonra doğulanda xəstə olan uşaqlar və yaxud ölü doğulan uşaqlar olur ki, sonuncu həftələrdə hətta doğulmamışdan öncə ölmüş olur, ölü doğulur. Və yaxud doğulan saatlarda ölür. Yəni, belə şey bir dənə sizin başı, o da olsun hələ rayonda doğulmuş uşaq. Rayonda hamının bir-birindən çox gözəl xəbəri var. Bu ciddi ittihamdır. Yox, mən uşağımı görmədiyim üçün deyirəm ki, mənim ən azından anaydım, görməliydim, ölüsünü də olsa görməliydim. Bir şey onda düşünmədi, niyə tələb eləmədi? Mən keçəriyə ilə oldum, 3 gündən sonra mən evə buraxılandan sonra, gedəndən sonra ayıldım ki, mənim uşağım yoxdur.